Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Doğuş 2 gün əvvəl İstanbul'da bir məkanda çıxış edib. Global Net Lent Aza istinadən bildirir ki, pərəstişkarları ilə görüşməzdən əvvəl jurnalistlerin suallarını cavablandıran müğənni geyim üslubundan danışıb. Özcan Dəniz'e müraciət edib, məşhur həmkarına onun üslubunun təqlid edildiyini deyərək sataşıb. Doğuş deyib, biraz fasilə verdim, amma yenidən səhnəyə qayıtdım. Bundan sonra İstanbuldayam. Uşaqlarım tez-tez gedib gələcəklər. Özüm də səfərlər edəcəm, amma daha buradayam.